Şirinlərim, hər vaxtınız xeyirli olsun. Necəsiz? Eşidirəm hər birinizi. Yaxşısız, həmişə yaxşı olun. Bugün nağıl otağının qonağı mənim iki balaca şirinim Həyata Nur və Möminə Xatundur. Onlar Afaq xalanı canlı dinləməyə gəliblər. Əgər siz də bizim nağıl otağının qonağı olmaq istəyirsinizsə, Afaq xalanı canlı olaraq dinləmək istəyirsinizsə, Empa TV-yə müraciət edin. Bugün oxuyacağımız nağıl Şirlə Yoldaş olanlardır. Həyata Nur, bir də Möminə Xatun. Buradan sizi dostlarınız izləyir, bağça yoldaşlarınız izləyir, doğmalarınız izləyir. Onlara buradan nə demək istəyirsiniz? Salam eləyək onlara. Salamlar. Hamınızı çox sevirik deyək. İndi keçək nağılımıza. Belə rəvayət edirlər ki, qoyun, keçi və at şirlə yoldaş olur. Şir də nə şir? Güclü, qüvvətli, zorba, hələ üstəlik o yerlərində bəyidir. Yoldaşlar deyirlər ki, bundan sonra hər şeyimiz, qazancımız da, itkimiz də ortaqdır. Elə bu söhbətin ertəsi günü keçinin qurduğu təliyə bir maral düşür. Keçi bunu görən kimi yoldaşlarına xəbər verir. Hamı yığışıb gəlir. Şir tez hamını sayıb deyir. 4 nəfərik, deməli ovumuzu da 4 yerə böləcəyik. Sözünü bitirən kimi maralı 4 yerə parçalayır. Birinci payı özünə ayırıb deyir. Maralım bu yeri mənimdir. Bilirsiniz niyə? Çünki mənim adım Şirdir. Mən bu yerlərin şahıyam. Aranızda buna etiraz edən varmı? Heç kimin qorxusundan səsi çıxmır. Hamısı deyir ki, yox, yoxdur sözümüz, əla. Bir dayanın hələ, ikinci pay da mənim haqqımdır. Çünki özünüz də bilirsiniz ki, aranızda ən güclü mənəm, ən qüdrətli mənəm. İkinci pay da güclü olan olmalıdır. Üçüncü pay ən cəsarətli, igid, dəyərli olanındır. O da kimdir? Təbii ki, mənəm. Çünki aranızda ən cəsarətli, igid, dəyərli olan da mənəm. Gələk dördüncü paya. Dördüncü paya da məndən başqa kim əlini uzatsa, inanın onun əlini qıraram. Hə, mənim şirinlərim, nağılımız burada sona çatdı. Göydən çoxlu çiçəklər töküldü. Biri sənin, biri mənim, biri Möminə Xatunun, biri Həyata Nurun, qalanı isə yeryüzündəki bütün uşaqların. Mənim şirinlərim, Möminə Xatunla Həyata Nur bugün sizin üçün kiçik də olsa hədiyə hazırlayıb gətiriblər, sizin üçün şeir deyəcəklər. Möminə Xatun, buyur şeirini de gözəlim. Bir dəqiqə, bir dəqiqə, göydə Allah da birdir və tam Azərbaycan, əlim, obam da birdir. Aferin sənə qısım, aferin. İndi sən deyə həyat ömür. Birdən bahçeyi sayla, bir keçi cin ayla, bir ana var, bir vətə, hamı onu arayla. Aferin gözəlimə, aferin. Sizə bugün xan nəşriyyatı kiçik də olsa hədiyə göndəribdir. Sizin üçün nağıl kitabı. Baxaq görək, hansı nağıl kitabını sizə göndəriblər. Sənin üçün Kral Aslan və Güclü Sultan. Bu sənin. İndi baxaq görək, Möminə Xatun üçün xan nəşriyyatı hansı nağıl kitabını göndəribdi. Sənin üçün də Qarğa və Tülkünü göndəribdi. Bir də sizə Balabilgə nəşriyyatının, Balabilgə nəşriyyatı onu deyim ki, hədəf nəşrlərinin uşaq ədəbiyyatının markasıdır. Sizin üçün belə bir dərgi göndəriblər. Balabilgə dərgisidir. Balabilgə dərgisi Azərbaycanda ilk elmi kütləvi məktəbli dərgidir. İnanıram ki, çox bəyənəcəksiniz. İçərisində interaktiv oyunlar çox maraqlıdır. Buradan hədəf nəşrlərinə və xan nəşriyyatına öz dərin təşəkkürümüzü bildiririk. Bu sənin şirin şəkər balalar, tanrı olsun sizə yar.